Cənubi Asiya ölkələrindən biri olan Nepal Çin mərkəzli sosial media tətbiqi TikTok-u mənfi təsirləri səbəbindən qadağan etmək qərarına gəlib. Bildirilib ki, son 4 ildə Nepalda TikTokla bağlı 1600-dən çox kibercinayət hadisəsi qeydə alınıb. Nepalın Rabitə və İnformasiya Texnologiyaları Naziri TikTok-un qadağan edilməsi qərarının bazar ertəsi səhər saatlarında keçirilən kabinet iclasında qəbul edildiyini söyləyib. Texniki olaraq onu bağlamaq üçün səylər göstərilir deyə nazir vurğulayıb.